20 yanvar hadisəsinin 32-ci il dönümü ilə əlaqədar Gəncədəki Şəhidlər Xiyabanında memorial kompleks önünə əklil və gül dəstələri qoyuldu. Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi ehtiramla anıldı. Xalqımız o gün birləşərək bütövlükdə öz azadlığı, hürriyyəti üçün meydanlara çıxdı və o meydanlara çıxmağın da nəticəsini gördü. Azərbaycan tezliklə öz müstəqilliyini 20-ci əsrdə ikinci dəfə bərpa edəcəkdi və bu yolda da ilk addımı atan 20 yanvar şəhidləri oldu. Sumqayıtda da 20 yanvar hadisəsinin 32-ci il dönümü qeyd olundu. Şəhidlər Xiyabanında Xatirə Abidə kompleksinin qarşısına əkilil və gül dəstələri qoyuldu. Şəhidlərin məzarları da ziyarət edildi. Bildirildi ki, 20 yanvar qırğınını törədənlər Azərbaycan xalqının azadlıq mübarizəsinin qarşısını almağa çalışsalar da buna nail ola bilmədilər. Ağstafada keçirilən anım mərasiminin iştirakçıları şəhidlərin xatirəsinə ucaldılan abidə kompleksinin önünə gül dəstələri düzdülər. Vətənin azadlığı və suverenliyi uğrunda canından keçənlərin xatirəsi böyük ehtiramla yad edildi. 44 günü vətən müharibəsində qazanılan zəfərlə tariximizin yeni mərhələsinin başlandığı qeyd olundu. Tariximizin faciəli, eyni zamanda şərəfli səhifəsi olan 20 yanvarın 32-ci il dönümü münasibətilə Bərdədə şəhidlərin xatirə kompleksi ziyarət edildi. Şəhid məzarları üzərinə də gül dəstələri düzüldü. Ölkəmizin ərazi bütövlüyü uğrunda şəhid olanların xatirələri ehtiramla yad olundu. Azadlıq naminə ayağa qalxan Azərbaycan xalqı öz qanı bahasına azadlığını, müstəqilliyini bərpa etdi. Ona görə də bugün bizim hər birimizin bir vətəndaş olaraq borcumuzdur ki, şəhidlərimizin adını anmaq, azadlıq yolunda, müstəqilliyimiz yolunda canından keçən şəhidlərimizi yad etmək hər birimizin borcudur. Biləsuvarda da 20 yanvar hadisəsinin 32-ci il dönümü münasibətilə anım mərasimi keçirildi. Şəhidlərin xatirəsinə qoyulan abidənin önünə qərənfillər düzüldü. Gün boyunca insanlar axın-axın Şəhidlər Xiyabanına üz tutub, şəhidlərin xatirəsinə dərin ehtiramlarını bildirdilər. Şəkidə də azadlığın ilk mücahidlərinin xatirəsi ehtiramla yad edilib. Havanın şaxtalı olmasına baxmayaraq, yüzlərlə şəkili Şəhidlər Xiyabanına gələrək, abidə kompleksini və torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərin məzarlarını ziyarət ediblər. Üzərinə gül dəstələri qoyublar. Bildirilib ki, 20 yanvar milli qürur günümüzdür. 20 yanvar şəhidlərinin xatirəsi Qubada da anıldı. 32 il əvvəl Bakıda törədilən qırğın zamanı şəhid olanlar arasında 2 nəfər Qubalı da var. Onların xatirəsi yad edildi. Bildirildi ki, 20 yanvar şəhidlərinin başladığı yolu vətən müharibəsinin iştirakçıları zəfərlə tamamlayıblar. Mən buna hüzün günü yox, mən buna müstəqilliyimizin, azadlığımızın təməli qoyulan gün deyərəm. Və bu günləri mən deyərdim, əldə etdiyimiz zəfərin ibtidası deyərəm. Və şükürlər olsun Allaha ki, istəyir 20 yanvar şəhidlərinin, istəyir 1-ci Qarabağ müharibəsi şəhidlərinin qanı yerdə qalmadı. 20 yanvar hadisələri zamanı həlak olanların xatirəsi Ağdamda da anıldı. Abidə önünə gül dəstələr düzüldü. Anım mərasimində bildirildi ki, vətən müharibəsində qazanılan zəfərdən sonra 20 yanvar şəhidlərinin də ruhu rahatlıq tapıb. Ağcabədililər də 20 yanvar şəhidlərinin xatirəsini ucaldılan abidə kompleksi önünə, eləcə də şəhidlərin məzarları üzərinə gül dəstələri düzdülər. Vətənimizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda həlak olanların xatirəsi ehtiramla anıldı. Şirvanda ictimaiyyət nümayəndələri, şəhid ailələrinin üzvləri və qazilər Şəhidlər Xiyabanını birgə ziyarət etdilər. Əbədi Məşəl abidəsi önünə gül dəstələri qoyuldu. Sonra şəhidlərin məzarı, eləcə də şəhid milli qəhrəmanlar Nofəl Quliyev, Tahir Bağırov, Rəfail Həbibovun büstləri önünə tər güllər düzüldü. Zaqatalada da vətənimizin azadlığı və ərazi bütövlüyü uğrunda şəhid olanların məzarları və abidə kompleksi ziyarət edildi. Anım mərasimində 20 yanvar hadisələrinin xalqımızın azadlıq mübarizəsi tarixində şanlı bir səhifə olduğu vurğulandı. Zəfər kompleksi önünə gül dəstələri qoyuldu. Bugün qəhrəmanlıq günüdür. Çünki əgər 1990-cı ilin 20 yanvar soyuq qış günlərində xalqımız öz canından keçib bu azadlıq uğrunda mübarizəsini davam etdirməsəydi, yəqin ki, biz bugün 44 günlük böyük bir qələbənin müşahidəçisi ola bilməzdik. Qazaxda da 20 yanvar hadisəsinin 32-ci il dönümü ilə əlaqədar anım mərasimi keçirildi. Abidə kompleksi önünə gül dəstələri qoyulub, vətənin azadlığı və suverenliyi uğrunda canlarından keçən şəhidlərin xatirəsi dərin ehtiramla yad edildi. Eləcə də ədəbi bədii kompozisiya nümayiş olundu.
32 il əvvəl törədilən faciəni yaşayan və 6 şəhid verən Lənkəranda da anım mərasimi keçirildi. Şəhidlərin xatirəsi ehtiramla yad edildi. Rayonun sakinləri, o cümlədən şəhid ailələrinin üzvləri və qazilər Şəhidlər xiyabanını ziyarət edib, şəhidlərin məzarları üzərinə gül dəstələri qoydular. Şamaxılılar da 20 yanvar hadisəsi zamanı şəhid olanların xatirəsini andılar. Şəhidlərin xatirəsi ucaldılan abidənin önünə əkilil, məzarlar üzərinə tər çiçəklər düzüldü. 20 yanvarda şəhid olan rayon sakinlərinin məzarları da ziyarət edildi.